Assalamu alaykum dəyərli qardaşlarım, dəyərli bacılarım. Uca Allah təala günümüzü xeyirli və bərəkətli eləsin. Uca Allah təala dualarımızı qəbul eləsin. Uca Allah təala bizləri rəhmətindən ayırmasın. Uca Allah təala namazlarımızı qəbul eləsin. Uca Allah təala bizləri, ailəmizi, evladlarımızı namaz qılanlardan eləsin. Həqiqətən də gözəl bir söz var deyir: "Fe'alam annahu la rayb anna salata qurratu uyun al-muhibbin." Həqiqətən də namaz Allahı sevənlərin gözünün nurudur. Həqiqətən Allahı təkliyənlərin, Allah ibadət edənlərin ruhlarının ləzzətidir. Həqiqətən də abidlərin diyir bağıdır, bostanıdır. Allahdan qorxanların nəfslərinin ləzzətidir. Həqiqətən də salih insanların ən gözəl Allaha bağlılığıdır. Allaha yol tutanların, Allaha gedənlərin mənzilidir. Həqiqətən də namaz Allah bəndələrinə verdiyi bir hədiyyə etdiyi, bəxş etdiyi bir Rəhmətidir. Həqiqətən çox gözəl bir sözdür. Görün namazda nə qədər faydaları var. Fəlgəfrət hiya qahdül <laughs> qulub və cətbəha. Həqiqətən də qəflət, yəni bir insanın qəflətdə olması, namazdan uzaqda olması, zikirdən uzaqda olması, Allaha bağlılıqdan uzaqda olması, o deyir, qəriblərin quraqlığıdır. Nə qədər ki, bəndə Allahı zikr etməyində, Allaha yönəlməyindədir. Yağış yağan kimidir ona deyir Allah Taala tərəfindən rəhmət yağır. Fə izə gəfələ əg qafilliyəy baş vursa, qafil olsa bir an, qafilliyi onu tutsa sanki deyir, o qəflətinə görə deyir, quraqlıq başlamışdır onun qəlbində. Əg deyir qafillik onun qəlbini tutmuş olsa, yəni o zaman deyir sanki onun qəlbi deyir, bir quraqlıqdan sonra deyir Quraqlıqdan sonraki xarabalığa çevrilmiş, qurumuş, çatlamış bir torpağa bənzəyər. Bu hariqu şehavati yəmlü fiha. O insanın o şəhvətlərə uyuması ki, Allahdan uzaq düşməsinə səbəb olur. Dünya nemətinə uyuması, o dünya neməti, o şəhvətlər ki, onu uzaqlaşdırır, o zaman deyir, yandırar deyir. Hər tərəfdən qəlbə deyir. Zəhər kimi əsir edər. Allah təala bizləri qəflətdən qorusun. Həqiqətən də çox gözəl bir sözdür. El qalbü innemā yebisu yaybasu idhā khala min təvhidillahi və hübbih və mə'rifətih və zikrih və du'āih fətusībuhu harāratun nəfs. Həqiqətən də o qəlb ki təvhiddən, Allah sevgisindən, Allahı tanımaqdan, Allah zikr etməkdən, duadan uzaq düşərsə O qalb sanki qurumağa başlayar. Şəhvət onu yandırar. O qəld artıq bağlanar. Fawaylun lilqasiati qulubuhum min zikrillah. Vayl olsun o kəslərə ki, o sərt qəriblərə ki, Allah zikrindən uzaq düşüblər. Ulaika fi dalalin mubin. Onlar dil açıq-aşkar zəralət içərisindədir. Həqiqətən də çox dəyərli bir sözdür. Qəfilət olmaz namazlara bək yapışmaq lazımdır. Və salatu vudiat li isti'malil jawarih jami'uha fil ubudiyyati taban li qiyamil qalbi biha namaz ona görədir ki, qəlbdən sonra insanların əzaları Allah'a qulluq ələsin. Allah'a qulluğa yönəlsin. Namazın mənası var. Bu haza raculun arafa ni'matallahi fiha o insan ki Allahın nemətlərini tanıyır və o, öz əzaları ilə o nemətlərə şükr edir, hansı ki Allah ona çoxlu nemətlər verib. Fa qama bi ubudiyyati zahran və batinan. O zaman Allah'a qulluğa qalxır, həm zahirdə, həm batında. Və öz əzalarını Allah itayətində istifadə edir. Bununla öz nəfsini və öz əzalarını Allahı qəzəbləndirəcək əməllərdən qorunmuş sayılır. Görün namazın Nə qədər xeyri vardır. Allah təala bizləri hər zaman bizləri, evladlarımızı, ailəmizi namaz qılanlarda eləsin. Uca Allah təala bizləri namazdan ayırmasın. Uca Allah təala bizləri qəflətdən uzaq eləsin. Uca Allah təala bizləri qəflələrə düşənlərdən eləməsin. Hər zaman onu tanıyan, ona dua edən, ona yalvaran, qəlbində Allah sevgisi olan, namazlarımızın, gözümüzün nuru edən, nuru olan kəsdərdən eləsin. Amén.